Aslında Zelenski'nin bu açıklamasının o dünya medyasındaki fikir səslənirdi ki, Qərb ölkələrində siyasətçilər, ictimaiyyət yorulub artıq müharibənin tez bitməsini istəyir və ona cavab kimi də qiymətləndirmək olar. Və yeri gəlmişkən, yəqin bizim sadiq izləyicilərimiz təsdiq edirlər ki, mən bir neçə dəfə müsahibələrində təkrar-təkrar vurğulamışam ki, məhz 2025-ci il müharibənin taleyində həll edici olacaq. Ya müharibə başa çatacaq Ukraynanın xeyrinə, yaxud da əsaslı dönüş olacaq. Ondan sonra da bir qədər nəzəri cəhətdən uzana bilər, amma 2025-ci ildə əsaslı dönüş olacaq. Və indi Zelenski də həmin o argumentlərin hamısını toplayıb, dünya liderlərlə açıq danışıqlar aparır. Deyir ki, təqribən, mən onun fikirlərini sizə çatdırıram. Bir halda ki, hamınız danışırsınız ki, bütün Avropa, ABŞ, sadə vətəndaşlar bu müharibədən, müharibənin xərclərindən yorulublar. Gəlin sürətləndirək, müharibənin tez bitməsi üçün bizə əlavə kömək edin. Biz elə 2025-ci ildə müharibəni bitirək. Necə bitirək? Zelenski və onun komandası Ukraynanın ərazilərindən vaz keçmək bahasına, yəni məğlubiyyət bahasına müharibəni bitirmək istəmir. Çox açıq şəkildə bunu bəyan edirlər. Çünki yəqin siz də eşidirsiniz. Çoxlu belə Rusiyanın köməkliyi ilə belə yalancı məlumatlar yayılır ki, güya Zelenski hansısa ərazilərin verilməsinə tərəfdardır, güya indiki demək ki, atəş xəttində atəşkəsin dayandırılmasına tərəfdardır, kim indi hansı əraziyə nəzarət edirsə bundan sonra da elə qalsın, elə şey yoxdur. Zelenski və komandası Ukrayna xalqı öz torpaqlarını azad etmək istəyir və müttəfiqlərinə deyir ki, siz bizə bu zəruri köməklikləri eləyin, biz torpaqlarımızı azad eləyək və Rusiyanı sülhə məcbur eləyək. Yeri gəlmişəm, bu sülhə məcbur etmə də dünya siyasət leksikonuna Rusiyanın öz tərəfindən gətirilmişdi. 2008-ci ildə Gürcistanı işğal eləyən zaman o əməliyyatın adını sülhə məcbur etmə əməliyyatı qoymuşdular. Güya Gürcistanı sülhə məcbur eləyəcəklər. İndi təqribən öz başlarına gəlir bu. İndi Rusiyanı hərbi cəhətdən məğlub eləməklə sülhə, yəni Ukraynanın ərazi bütövlüyünü tanımağa məcbur eləməkdən ibarətdir həmin bu Zelenskinin planı. Və o nə deyir? Deyir ki, bizə birincisi ciddi siyasi dəstək verin. Bu savaşı Rusiya nəyə görə başlayıb? Mən yada salmaq istəyirəm. Rusiya 2022-ci ilin 24 fevralında savaşa başlamazdan az əvvəl 2021-ci ilin 17 dekabrında bütün dünyaya bir ultimativ bəyanatla müraciət eləmişdi. Mənim yadımdadır ki, o zaman biz Xalq Cəbhəsi və Milli Şura olaraq buna kəskin bir bəyanatla reaksiya vermişdik ki, bu dünya savaşına, yeni bir savaşa hazırlıqdır. Həmin bəyanatda nə tələb edirdi Rusiya? Deyirdi ki, 97-ci ildən sonra NATO-ya üzv qəbul edilmiş dövlətlər artıq oradan xaric olunmalıdır. 97-ci ildəki status quo, yəni bunun fikri qalıb ki, Varşava müqabiləsi və NATO dövründəki vəziyyətə qayıdılmalıdır. O məqsədlə Rusiya bu savaşa başladı. İndi hal-hazırda görün savaş harada gedir. Deməli, ona görə də indi Zelenski deyir ki, Rusiyanı ilk növbədə siyasi baxımdan məğlub eləməkdən ötürü siz bizim NATO üzvlüyümüzü həll edin. Yəni, istəmirsiniz ki, Rusiya qalib gəlsin və əslində indi elə vəziyyət yaranır ki, dünyada. Ukraynanın məğlubiyyəti tək Ukraynanın məğlubiyyəti olmaz. Ukraynanın məğlubiyyəti ona Avropa Birliyinə üzvlüyünə namizəd statusu vermiş Avropa Birliyinin məğlubiyyəti olar. Ona NATO üzvlüyünə vəd eləmiş NATO üzvlərinin ABŞ başda olmaqla məğlubiyyəti olar. Necə yəni, sən NATO üzvlüyü vəd elədiyin ölkəni gəlib işğal edirlər. Deməli, sən də məğlubsan. Sən Avropa Birliyinə üzvlüyünə namizəd elan elədiyin, üzvlük üçün danışıqlar apardığın ölkəni gəlib işğal edirlər. Deməli, sən də məğlubsan. Və Zelenski də bunu açıq danışır yəqin o tərəflərə və deyir ki, birinci məsələ siyasi iradə göstərir. Bir qrafik verin ki, bizi necə, hansı şəraitdə, hansı şərtlərlə NATO-ya üzv edirsiniz və Rusiya bilsin ki, artıq o 2021-ci ildəki ultimatumu qəbul edilməyib. Bu birinci məsələdir. Bu məsələdə əlbəttə çətinliklər var. Biz dünya birliyini, NATO üzvü ölkələri də gərək başa düşək. Savaş bu saat gedirsə, NATO üzvlüyü Ukraynaya elə bil ki, NATO-nun bu savaşa girməsi halına gəlir. Amma Zelenski maksimumu istəyir ki, heç olmasa minimumu alsın. İkinci məsələ odur ki, deyir, yaxşı, bu saat Rusiyanın ən böyük üstünlüyü nədədir? Aviasiyada. Həmin o testi də eşidirsiniz.
500 kilogramdan 3 tona qədər o deməli dəqiq bombalar atırlar. Keçmiş sovet bombalardı, indi onu düzəldiblər, olub dəqiq bombalar. Onu artıq Rusiyanın ən çox Ukraynaya zərər vurduğu həmin silahlardır. Və təbii ki, raket sistemləridir. Deməli, aviasiyadadır ən böyük üstünlüyü Rusiyanın. Onu aradan qaldırmaqdan ötürü bizə imkan verin. Rusiyanın sərhədlərinin içindəki bütün o hərbi aerodromları, həmin o sursat ambarlarını, həmin o komanda mərkəzlərini, logistik mərkəzləri, hamısını sıradan çıxardaq, hədəflərin siyasını aparıb, hazırlayıb, təqdim edib, 245 hədəfi təqdim ediblər ki, biz bunları sıradan çıxarsaq, sadəcə əskərin səngərdəki savaşına qalsa, biz torpaqlarımızı azad edərik. Həqiqətən də Rusiyanın son vaxtlar əldə elədiyi o kiçik, çox da böyük deyil, uğurlarda həmin o Su-34-lərlə atılan o FAB bombaların böyük təsiri var. Bilirsiniz, istənilən yeraltı qazmaları dağıda bilir, istənilən binanı dağıda bilir və onu da bu saat dəqiq silaha çevirə bilirlər. Bax, bunu tələb edir indi Zelenski. Bunu verməyə tərəddüd edirlər, amma bunun verilmə şansı da var. Və növbəti məsələlər nədir? Zelenski deyir ki, bizə yaxşı, əgər NATO-ya da qəbul eləmirsinizsə, əgər Rusiyanın içindəki obyektləri də vurmağa imkan vermirsinizsə, onda özümüzün hərbi sənaye kompleksimizə elə dəstək verin ki, bax o raşeti də özümüz istehsal edəyək, o tankı da, artilleriyanı da özümüz istehsal edəyək, mərmini də özümüz istehsal edəyək, heç sizdən də asılı olmayaq və sizin silahlardan da istifadə eləməyək, elə öz silahımızla Rusiyanın dərinliklərində vuraq. Bax bu tam realdır və bu istiqamətdə onsuz da Ukraynada iş gedirdi. İndi Zelenskinin bu son Avropa turnesindən sonra ardıcıl olaraq getdi Böyük Britaniyada, Fransada, İtaliyada, Almaniyada dövlət başçıları ilə, hökumət başçıları ilə görüşlər keçirdi və az əvvəl də Biden ilə görüş keçirdi ABŞ-da. Deməli, bu görüşlərin nəticəsi olaraq Ukraynanın hərbi sənaye kompleksinin modernləşdirilməsinə, yeni silah zavodlarının tikilməsinə əlavə milyardlar gələcək. Və sonra nəyi deyir Zelenski? Deyir ki, yaxşı, bir halda ki, bizim səmamızı, məsələn, İsrailin səmasını qorumağa kömək edirsiniz. Sizin F-16-lar kömək edir. Amma bizim səmamızı qorumağa kömək eləmişsiniz. O zaman, yaxşı, həmin o hava hücumundan müdafiə sistemini bizim özümüzə verin. Və burada da hücumdadır Zelenski və nəticə əldə eləyəcək. Mən sizə xatırlatmaq istəyirəm ki, məsələn, bu ilin aprelindən, o zaman hələ Kuleba idi, Xarici İşlər Naziri, Zelenski və Kuleba böyük bir kampaniya başlattı, tələb elədilər bütün dünyadan ki, bizə hava hücumundan müdafiə sistemləri verin və ondan sonra cəmi bir neçə ayın ərzində artıq deməli ABŞ, Almanya, Rumuniya hərəsi bir batareya artıq hava hücumundan müdafiə sistemini verib Ukraynaya, yəni bu ilin aprelinə qədər 3 batareya var idi Ukraynada. Deməli, Patriot sistemlərindən. İndi apreldən bəri daha 3-ü gəldi. Yəni, 2 dəfə artdı. Əlavə ilin axırına qədər bir batareya İtaliyadan Samptey gələcək, bir batareya da Hollandiyadan, deməli, Patriot gələcək. Və bu çox böyük sistemlər deməkdir. Bilirsiniz, üst-üstə Ukraynanın 9 batareya Patriot və Samptey, o da onun analoğudur, Fransız-İtalyan analoğudur. Deməli, olacaq 9 batareya. Müqayisə üçün deyim ki, məsələn, Polşa çox indi ordusunu qurmağa diqqət edən bir ölkədir. Həddindən artıq böyük pullar xərcləyir və 2 batareya Patriot alır. 2 batareya. Əslində Türkiyədə məsələn elə 2 batareya Patriot almaq istəyirdi ABŞ-dan. Bütün bu mübahisə ona görə düşdü. İndi Ukraynanın artıq 7 batareya real Patriot olur ilin sonuna. Daha 2 də onun əvəziyyətçisi 9 batareya. Yəni, Ukrayna hava hücumundan müdafiə sistemini gücləndirir, amma bununla kifayətlənmir Zelenski. İndi bu turniyenin bir məqsədi də hava hücumundan müdafiə sistemlərini daha da gücləndirməkdir ki, artıq Xarkovda, Odessa'da, Dnepropetrovskda, deməli cəbhə xəttinə yaxın yerlərdə də yerləşdirsin həmin o yeni hava hücumundan müdafiə sistemlərini və Ukraynanın canı o fablardan, o bombalardan qurtarsın. Bax, bu hərbi cəhətdən Rusiyaya üstün gəlmək modelidir. Və eyni zamanda bilirsiniz ki, may ayından Ukrayna başlayıb səfərbərliyə 100 minlərlə artıq yeni çağırışçı var. Onlar hazırlanır, onlar hələ savaşa girməyiblər. Bəzi ekspertlər deyir ki, Ukraynada hal-hazırda 200 min nəfərlik rezerv hazırlanır.
Rusya da kabul edir ki, orada böyle bir rezerv hazırlanır. Ama rəqəm əlbəttə ki, bu dövlət sirridir. Heç kim dəqiq bilmir. Amma 100 minlərdən söhbət gedir. Beləliklə, Zelenski deyir ki, müharibəni başa çatdırmaq üçün iki yol var. Və həqiqətən də belədir. Biri Rusiyanın seçdiyi bir-birini tükətmək yolu. Tükətmək. Yəni, bütün resurslar tükənir və artıq sonda ya tərəflərdən biri qalib olur, digər tərəfin resursunu tükədir, yaxud da tərəflərin ikisi də o qənaətə gəlir ki, biz heç birimiz qalib gələ bilmirik və hansısa mərhələdə kompromisə gedirlər. Bu, tərəflərin bir-birini tükətməsi yoludur. Bu baxımdan açılır. Rusiya daha şanslı görünür. Niyə görə? Çünki əhalisi də çoxdur, təbii resursları da çoxdur və hərbi sanayi kompleksi də özünündür, öz əlindədir. Kiminsə əlinə baxmır və özü, deməli, sutkada 24 saat işlədir zavodu, istəyəndə yeni zavodda tikir. Bu baxımdan bu variant Rusiyaya nisbətən sərf edir. Niyə görə nisbətən deyirəm? Çünki əslində bu variantla seçilsə, qərbin resursları o qədər çoxdur ki, mən bundan əvvəlki müsahibədə demişdim. Sadəcə, ümumi daxili məhsulunun 0.48%-ni ayırmaqla ABŞ, Avropa Birliyi və Böyük Britaniya hər il 150 milyard dollarlıq Ukraynaya dəstək verə bilərlər və bununla da bir neçə ilin ərzində Rusiyanı tükədərlər. Bu bir variantdır. İkinci variantı isə Zelenski deyir ki, bir halda ki, bu bir-birini tükətmək variantı uzun çəkəcək. Bizim insanlarımızın daha çox ölməsinə səbəb olacaq, sizin də siyasi baxımından yorulmağınıza səbəb olacaq. Tələsmirsiniz, mən hamıdan çox tələsirəm. O zaman silahı çox verin. Rusiyanın dərinliklərini vurmağa kömək edin. Və o halda biz elə 2025-ci ildə müharibəni bitirək. Və bu necə təsəvvür olunur? Təsəvvür edin ki, Kırımda Rusiyanın 300 km dərinliyində bütün hərbi aerodromlar sıradan çıxır. Həmin ərazilərdən Rusiya təyyarələri, helikopterləri qalxıb Ukraynaya zərbə vura bilmirlər. Bütün o raket, deməli, atan ustanovkalar, onların hamısı sıradan çıxarılır. Onların hamısı vurulur. Demək, beləliklə də 500-600 min nəfərlik Rusiya ordusu ki, Ukraynanın içindədir, onun logistik mərkəzləri də vurulur. Əsas körpülər, dəmir yolları, qovşaqlar, ambarlar, onların hamısı vurulur və ondan sonra o orduda bir tərəfdən çatışmazlıq baş verir, qıtlıq baş verir hər şeydə, sursatdan yeməyə qədər. 500-600 min nəfərlik ordunu, onun gündəlik təchizatını təsəvvür eləməyə çalışın və Ukraynanın da əgər imkanı varsa ki, 300 km məsafədə cəbhə xəttindən arxada onu atəş nəzarətində saxlasın, deməli heç bir ambar olmayacaq, heç bir nəqliyyat qovşağı olmayacaq və Rusiya tükənəcək və hərbi cəhətdən məğlub olacaq. Budur Zelenskinin planı. Digər tərəfdən isə tələb olunur ki, deməli, Ukraynanın özünün hərbi istehsalı artırılsın. Bilirsiniz ki, onsuz da həmin ambarları, həmin silah ambarlarını, həmin neft bazaları Ukrayna onsuz silahı ilə vurur. Amma necə vurur? Məsələn, ortalama hər həftəyə 1-2 belə obyekt düşür ki, Ukrayna onu vura bilir. Yer gəlmişkən, həftənin əvvəlində Feodosiya neft bazasını, deməli, orada demək, terminalı vurublar birinci günü. Hələ də davam edir onun yanğını. Orada 21 böyük rezervuar vardı. Onlar bir-bir partlayırlar. Bir həftədir Rusiya aciz qalıb, əhalini oradan köçürdür. Bax, Kırım belə məhv edilir. Cəmi Kırımda elə iki böyük neft baza vardı. Sevastopolda və Feodosiyada. Feodosiyanı artıq sıradan çıxardıblar. Daha bir neçə həftə əvvəl də yadınızdadır yəqin ki, Rusiyanın dövlət ehtiyatlarının toplandığı Rostovda 74 rezervuarlıq neft bazanı 3 həftə yandı o. Eləcə də indi bilirsiniz ki, hansı demək, silah ambarları, mərmi, raket ambarları, hamısı göyə sovrulur, onlar da partladılar. Sadəcə Ukrayna bunu daxili resursu ilə eləyə bilir həftədə 1-2 obyekti. Deyir ki, kömək eləyin, istəmirsiniz sizi tutarsın. Mən hər gün bir obyekti sıradan çıxardım. Ukraynanın siyasında 245 obyekt var. 245 obyektin gündə birini sıradan çıxara bilsə, 8 aya artıq deməli bütün o strateji obyektləri Rusiyanın sıradan çıxarılacaq.